Bu həftə Salitan Flagman mağazasına gəlin, çeşidli məhsul zonalarına baş çəkin, gəlmişkən isti qəhvəmizi için və həftənin xüsusi kampaniyalarından yararlanın. 7-13 dekabr tarixlərində yeni Xiaomi Poco X3 və Samsung Galaxy Tab A7 modellərini ilkin ödənişsiz və 12 aydək faizsiz əldə edin. Lenovo markalı notebook alana Canon Pixma Printer 30% endirimlə. Ünvan Azadlıq Prospekti 145B, Neftçi bazası ilə üzbəüz. Telefon 180, rəsmi sayt saliton.az.